Telegram sosial şəbəkə platformasının təsisçisi Pavel Durov'un Fransa'daki həbsi dünya gündəmini zəbt etdi. Hər kəs Durov'dan danışırdı. Biz isə Fransa'dan danışacağıq. Bakı 16 qəfirdədir. Studiyada mənəm. Sıravi İsmail Yaşaroğlu qonaqlarımız. Siyasi şərhçi Oqtay Qasımov. Oqtay mən, xoş gəlmişsiniz. Hər vaxtın seyiriniz. Və politolog Rüstəm Tağzadə. Rüstəm mən, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Oqtay mən, müxtəlif versiyalar var. Durov'un həbsi, səbəblər də ehtimallar da müxtəlifdir. Müxtəlif kütlə informasiya vasitələrində və ölkələrdə bu məsələni fərqli şərh eləyirlər. Siz necə şərh eləyə bilərsiniz? Durov'u niyə saxlamışdı Fransa hökuməti? Durov bildiyiniz kimi Telegram kanalının rəhbəridir və bu şirkətin dəyəri 11 milyard dolların üzərindədir. Digər tərəfdən öz platformasına görə geniş informasiya həm də bir mənbəyi hesab olunur. Və təbii ki, belə bir şirkətlə, onun rəhbəriylə böyük dövlətlərin, xüsusi xidməti olanların maraqlanacağı təbiidir. Və hələ mətbuatdan da yazılan məlumatlara görə bir neçə il öncə hətta onun doğulub böyüdüyü Rusiya təhlükəsizlik xidmətləri də ondan maraqlanaraq əməkdaşlığa cəhd etmişdilər. Amma Durov bunu imtina etmişdi. Bundan başqa Durov məsələsi birisi 2020-ci ilin Amerika Birləşmiş Ştatlarında keçirilən seçkilərdən sonra adı hallanmağa başladı. Hətta belə iddialar səsləndi ki, Durov da o zaman etiraz aksiyalarında iştirak edən Trump tərəfdarlarının bir çoxlarının məlumatları da hətta orada yerləşdirilib və digər orada güya hansısa əlavə məlumatlar və belə deyək, qəbul edilməz videolar göstərilib, yayılıb. O baxımdan, o zamandan həm də Amerika Birləşmiş Ştatlarının belə deyək, kəşfiyyatının diqqəti onun üzərindədir. Bir formada əslində onunla həm də əməkdaşlıq etmək istəyirlər. Onun o platformadan yararlanmaq və öz siyasətlərində bundan istifadə etmək istəyirlər. Bildiyiniz kimi, Durov 4 ölkənin vətəndaşıdır. O ölkələrin içində xüsusilə də Fransa və Birləşmiş Ərəb Əmirliklərini qeyd etmək olar. Hal-hazırda Durov Birləşmiş Ərəb Əmirliklərində vətəndaş olaraq yaşamaqdaydı. Onun şirkətinin əsas ofisi də orada yerləşirdi. Sadəcə olaraq Durovun bir müddət öncə Bakıya səfər etməsi, Bakı səfərindən sonra Fransaya gedərkən yaxalanması təbii ki, müəyyən suallar doğuldu. Və xüsusilə də ilk andan ona qarşı irəli sürülən ittihamlar ciddi şübhə yaratdı. Belə ki, şəxs terrorçuluğa dəstəkdə, narkoticarətdə, bundan başqa dələduzluqda və s. Yəni, ənənəvi, belə deyək, bir damğalarla. Boyuna qoymadıqları bir şər və böhtən qalmamışdır. Təbii, yəni bütün istiqamətlərdə, yəni bütün mövzularda ona ittiham irəli sürdü və bu ittihamlar mənə bir təxminən 15 ilə yaxın öncə Julian Assange-ın həbsini xatırlatdı açıqcası bir az da. Çünki o da birisi ki, Wikileaks saytının təsisiydi və onun topladığı məlumatların yayılması dünyada ciddi rezonans doğurdu və dəyişikliklərə gətirdi. Əslində, dövlətlərin siyasətində, ümumiyyətlə, qlobal səviyyədə ciddi bir təsiri oldu. Məhz bu səbəbdən də bugünə qədər də adam həbsdə saxlanılır, nə zaman buraxılacaqdır, bəlli deyil. Bu həbs bir siyasi həbs, mən hesab edirəm. Digər tərəfdən həm də Qərbin, o cümlədən güya demokrat təcarüsü olan Fransanın insan haqlarına və söz azadlığına verdiyi qiymətin dəyəri kimi də ölçülməlidir. Təbii ki, burada Durov'un həbsinin digər məqamında mən hesab edirəm ki, onu Fransanı qıcıqlandıran hərəkətlərindən biri də məhz Bakıya səfər eləməsi oldu. Doğrudur, o zaman belə məlumat yayılır ki, güya ki, Bakıda səfərdə olan Rusiya prezidenti ilə də o görüşmək istəyib. Ki, görüşmədiyi barədə Rusiya tərəfindən rəsmən məlumat verildi. Təfərrüatlardan danışacaq. Rüstəm bəy, Durov'un həbsi xəbərini aldıqda ilk ağlınıza nə gəldi? Sizcə Fransa üzdə bəyan etdiyi tamların altında hansı qatlar var? Aydındır. Bildiyimiz kimi, Telegram kimi böyük bir şirkətin yaradıcısı olan Durov, bundan başqa Kontakt və Adnoklassik adlı sosial platformalarda yaratmışdı və Rusiyada olan Federal Təhlükəsizlik Xidməti ilə anlaşmazlıqlarına görə Dubaya köçməli oldu.
Mən bir xatırlatma etmək istəyirəm. Bir neçə il bundan öncə Facebookun yaradıcısı Mark Zuckerberglə də belə bir dialoq olmuşdu. O vaxtda ABŞ Federal Məhkəməsində onu sorğu sual etmişdilər və çətin vəziyyətdə qalan Mark Zuckerberglə qarşı hər hansı bir tutarlı dəlil olmamışdı və mediada belə bir informasiyalar yayıldı ki, məhz Mark Zuckerberglə lazım olan informasiyalar artıq ABŞ CIA, yəni Mərkəzi Kəşf İdarəsi almışdı. Düşünürəm ki, Durovun həbsində əsas siyasi məqamlardır. Çünki Durov özü şəxsən özünü belə bir adam kimi təqdim edir ki, mən azad bir insanam, yaratdığım platformadan hamı istifadə edə bilər. Ancaq çox təəssüf ki, həmin platformadan terror təşkilatları da istifadə edirdi və Fransa da bunu nəzərə alıb, ittiham etmək bəhanəsi ilə onu həbs etdilər. Həmin o terror təşkilatları digər platformalardan istifadə etmirmi? Bəli, edir. Elə mən ona gəlmək istəyirdim. Məsələn, elə X platformasından istifadə edir, Facebook platformasından istifadə edir. Nə qədər yaxın şəkildə olan terror proseslərində Facebookun adı hallanırdı. Ancaq görünən odur ki, Qərb dövlətləri əsas da Fransa, ABŞ-ın təzyiqi ilə həmin platformalara göz yumur və əlində olan rıçaqlardan istifadə edərək Pavel Durovu həbs edir. Və çox burada bir incə məqam var ki, Fransa vətəndaşını qəbul etdikdən sonra artıq Pavel Durov bir qədər tora düşübdü. Yəni, çünki böyük bir ölkə olduğuna görə Fransa Avropa İttifaqında bu rıçaqlarından, yəni səlahiyyətlərindən istifadə edib onu tutdular. Düşünürəm ki, burada siyasi motivlər böyükdür. Hansı siyasi motivlər var? Bəli, birinci növbədə düşünürəm ki, Telegram hesabından, məsələn, Rusiyalı dövlət adamları çox istifadə edir. Yəni, ola bilər ki, birinci ehtimala əsasən həmin yazışmaları istəyə bilər. Çünki bundan başqa keçmiş MDB, indiki MDB ölkələrində də məşhurdur, İranda da məşhurdur və İranla da qərb ölkələrin arası pis olduğuna görə ondan istifadə edə bilər. Və deyilənə görə, Durov Bakıda olarkən, Qərb mətbuatı iki yerə bölünür. Güya deyirlər, görüşüb Vladimir Putinlə, bəzi media dairələri isə deyir ki, görüşməyib. Yəni, bu baxımdan da hələ ki, qaranlıq qalır. Ancaq düşünürəm ki, burada birinci növbədə məhz Fransanın əsas Durovu həbs etməkdən məqsədi ondan informasiya almaqdır. Həmin bəhanələrdə ki, vardır ki, onun üzərinə qoyurlar, bu da onun rıçaq vasitəsi kimi istifadə edirlər. Oktay müəllim, həmin o informasiyaları vaxtı ilə Rusiya hökumətinə öz soydaşlarına verməyən Durov düşünürdülər ki, fransızlara verəcək? Onlar hər halda elə düşünür də, fikirləşirdilər ki, Durovu həbsdə saxlayıb təzyiq etməklə müəyyən onu əməkdaşlığa sövq eləyə bilərlər və o məlumatlardan müəyyən qədər yararlana bilərlər. Hər halda bu saat beynəlxalq səviyyədə də bu məsələyə ikili münasibət var. Bir tərəf söz azadlığı, İnsan azadlığı məsələlərini önə çəkərək Durov müdafiə edir. Digərlər isə ya susur, ya da az da olsa bu məsələdə Fransaya bu hərəkətinə görə haqq verirlər. Amma böyük çoxluq təbii ki, bəyan olunmuş prinsiplərə əməl olunmasını istəyir. Yəni, Fransa başqa ölkələrdən söz azadlığı insan haqları ilə bağlı güya hesab sormaq qədər özündə cəsarət tapır, amma özü, ümumiyyətlə, öz ölkəsində insan hüquqlarına heç bir əməl etməyən bir tavır sərgiləyir. Bu yalnız Durovla bağlı deyil, elə Fransanın özünün öz vətəndaşları olan fransızlara qarşı da xatırlayırsınızsə, Makron hakimiyyəti dövründə sarı jiletlilərin, sonra pensiyaçıların etirazları vardı və bu etirazlara qarşı hansı sərt tədbirlər görülürdü, biz onları da yaşadıq. Amma təbii ki, Fransa hökuməti, siyasi hakimiyyəti belə düşünür ki, ondan müəyyən məlumatlar ala bilər. Burada məncə Fransa ilə bərabər daha çox Amerika Birləşmiş Ştatlarının da biz rolunu qeyd etməliyik. Çünki Amerika Birləşmiş Ştatları Telegramı da əslində özünün nəzarətində saxlamağa cəhd edir. Bundan başqa hesab edirəm ki, bu hesablaşmada Durov özünə alternativ görən, yaxud daha doğrusu rəqib görən şirkətlər də bunda maraqlı ola bilərlər. Doğrudur, Elon Musk məsələyə tam fərqli yönlə yanaşdı, amma digərləri hələlik bu məsələlə bağlı açıq fikir bəyanı etməyiblər. Yəni, bunlar hamısı ehtimallardır təbii ki, amma Fransanın bu məsələdə Durovdan alacağı məncə çox şey olmayacaq. Çünki Rusiyanın özündə yaşaya-yaşaya hələ neçə illər öncə Rusiya kimi sərt rejimə malik olan bir dövlətlə əməkdaşlıq etməyən Durov, hələ biraz da içində patriotik duyğular olan bir şəxs öz ölkəsinin deyək ki, xüsusi xidmət orqanlarına bu məlumatları bölüşmək istəmirsə, mən Fransanı bölüşəcəyini açıqçası düşünmürəm. Sizcə Paris öz məqsədinə çatdı mı? Və ümumiyyətlə,
Fransaya necə təsir etdi Durov ətrafında baş verən proseslər? Bəli, özünü demokratiya carçısı kimi hesab edən Fransanın təbii ki, son zamanlar etdiyi bu siyasi proseslər və hərəkətlər demokratiyada bir ziddir. Çünki əsaslı bir surətdə hər hansı bir fakt yoxdur ortada. Bir də onu xatırlatmaq istəyirəm ki, çox təəssüf ki, informasiya müharibəsi getdiyi bir halda bütün dövlətlər əslində sosial şəbəkələrə və platformalara nəzarət etməlidir. Nə baxımdan? Çünki yadınızda olsa 2011-ci illərdə Ərəb Baharı başlayarkən Facebook sosial şəbəkəsindən istifadə etdilər və Tunisdə başlayan bu üsyanlar səviyyəsində insanları Facebook vasitəsilə üsyanlara, qiyamlara dəvət etdilər. Bu baxımdan da mən dövlətləri anlayıram bu təhlükəsi baxımından. Ancaq düşünürəm ki, Fransa hələ ki istəyinə çatmamışdır. Sizin sözünüzə qüvvət, çünki Fransanın istəyi bəlli deyil. Yəni, konkret olaraq bir faktların olmaması və mən düşünürəm ki, burada Fransaya dəstək verən ölkələr də var. Bəlkə onlar Telegramı öz adına keçirmək istəyirlər, yazışmaları, bu orada olan vacib informasiyaları əldə etmək istəyirlər və bu baxımdan da düşünürəm ki, hələ ki məhkəmə davam edəcəkdir və bayaq bir informasiya oxudum ki, Durovun əlindən bütün pasportları əlindən alınıb. Bəli. Bəli, fransızlar alıblar. Bu da onu göstərir ki, hələ ki proses müəyyən qədər uzanacaqdır və bu prosesdən necə çıxacağı məlum deyildir. İkinci məsələ ondan ibarətdir ki, Rusiya hələ ki təzyiq vasitəsi kimi bir üsuldan istifadə etmir Fransaya qarşı. Düzdür. Ümid edə bilərmi? Çünki Fransa vətəndaşı Durovdan söhbət gedir. Düşünürəm ki, edə bilər, ən azından öz millətidir. Düzdür, Birləşmiş Ərəb Əmirlikləri də Fransaya bir məktub yollamışdı, səfiri diplomatik kanal vasitəsilə. Ancaq indiki bir halda Rusiyanın da başı qarışıb Ukrayna müharibəsindən və elə həmin vəziyyətdən istifadə edir fransızlar da. Durovun azad edilməsi xəbəri məni təəccübləndirdi. Çünki bu qədər ittihamlar irəli sürüldüyü təqdirdə 5 milyon avro cəzalandırılıb, hansısa inzibati və şərti cəza ilə evə buraxılan Durov nə qədər təhlükəli idi Fransa üçün? Mən hesab eləmirəm ki, Durov Fransa üçün hansısa bir təhdid yaradırdı. Qeyd etdiyimiz səbəblərdən o həbs olundu. Hazırda da 5 milyon girov qarşılığında şərti azadlığa buraxılıb. Amma Durov məsələsi ilə bağlı məhz Fransada olan vəkilim mən müsahibəsini oxudum. Orada kifayət qədər sərt ittihamlar var Fransa hökumətinin davranışlarında. Eyni zamanda Fransanın ən tanınmış qəzetlərindən biri olan La Figaro'da gedən məqalədə daha sərt bir yanaşma var və Fransanın bu məsələdə Amerikanın əlində alət olduğu xüsusi qeyd olunur və hətta Fransanın Amerikanın əski parçası olduğu belə yazılır bu açıq tekstinə. Yəni Fransa bir daha qeyd etmək istəyirəm. Əslində məncə daha çox Amerikanın baskıları ilə buna getdi. Digər tərəfdən təbii ki, Fransanın, Rusiyanın öz hesablaşması var və xüsusilə də Ukrayna-Rusiya savaşı baxımından. Baxın, Kəməm, siz danışırsınız, mən prosesləri sizin dilinizdən eşidib özümdə təhlil etdikdə məndə sual yaranır ki, həqiqətən mi siyasət sosial şəbəkələr və onların rəhbərlərinin üzərində qurulub? Yox, siyasət onların üzərində qurulmuyor, amma onlar olduqca ciddi platformalardır və siyasətə çox ciddi şəkildə təsir edə bilirlər. O baxımdan təbii ki, dövlətlər bu məsələlərdə həssas davranmalıdırlar. Burada bizim başqa bir deyəcəyimiz yox, amma belə bir tanınmış şəxsin və bu platformanın rəhbərini saxlanması üçün də gərək əlinizdə əsaslı faklar olsun və bunun üzərindən siz İttihamlardan bəzilərini oxuduqda sosial şəbəkə hesabı vasitəsilə bəzi cinayətkarlıqların təbliği ittiham olunurdu. Amma bu təbliğat baxdığımızda bütün sosial şəbəkələrdə var. Təbii. Yəni burada yenə ikili bir yanaşma var da. Yəni daha çox bu sosial şəbəkə platformaları Amerika Birləşmiş Ştatlarında yarandığından və oradan yayınlandığından bir daha bayaq ona görə qeyd elədim. Mümkün variantlardan biridir. Odur ki, ehtimal olunur ki, oradakı sosial şəbəkə platformaların rəhbərlərinin bəziləri də bununla maraqlı ola bilərlər. Və digər tərəfdən Amerika Birləşmiş Ştatları, o cümlədən Fransanın da maraq ola bilər ki, bu Telegram kimi artıq ciddi bir platformanı nəzarətə götürsünlər. Çünki bu sürətlə inkişaf edən bir platformadır və həm Rusiya, həm də ətraf ölkələrdə ciddi. Sizcə digər sosial şəbəkələri nəzarətə götürə bilirlərmi tam? Hər halda müəyyən qədər onlar dövlətlə əməkdaşlıq edirlər. Mən düşünmürəm ki, Amerika Birləşmiş Ştatlarında fəaliyyət göstərən sosial şəbəkə platformaları hamısı tam müstəqildir. Bir formada hər birinin dövlətlə bu və ya digər formada əməkdaşlığı və əlaqəsi var.
Rüstəm bəy, sizin fikirlərinizi öyrənmək istəyirəm. Putinlə görüşlə bağlı yayılan məlumatlar. Rusiya tərəfindən rəsmi cavab çox qısa və lakonik oldu. Putin Durovla görüşmədi. Təfərrüat yoxdur. Niyə görüşmədi sizcə? Aydındır, düşünürəm ki, mən Kontakt adına klasik və Telegramın yaradıcısı olan Durov həmin zamanda Rusiya belə deyə, ignor verdikdən sonra etiraz, yəni anlaşmadığına görə və düşünürəm ki, Durovun özünə aid şərtlər olduğuna görə Rusiya prezidenti onunla razılaşmadı. Məsələ orasındadır ki, 1970-ci illərdə Amerikalı politolog məşhur Zbigniew Brzezinski Technotron Era adlı bir siyasi konsepsiya işlədi və indiki günümüzdə məhz bunu real şahidiyik ki, hamıya nəzarət prinsipini məhz sosial platformadan edirlər. Yəni, belə deyə, bizim zövqlərimiz, bizim davranışlarımız, hərəkətlərimiz, bundan başqa düşüncə, siyasi düşüncələrimiz... İstəklərimiz və arzularımız. Arzularımız. İstəklərimiz əsas. Bu siyasi konsepsiyadan dolayı nəzarət olunur. Və fikir verirsiniz, hər bir ölkənin özün siyasi platforması var, sosial platforması. Məsələn, TikTok ABŞ-da qadağan olub, hər birdə istifadə olunur. Çində isə WhatsApp işlədilmir, başqa sosial platforma işlədilir. Deməli, artıq yeni bir müharibə dövrü yaşayır, sosial platformalar üzərindən də müharibələr yaşayırıq və də bu da informasiya müharibəsinin tərkib hissəsidir. Və bu baxımdan da Durovun dövlət başçısı Putinlə görüşməsi mümkün deyildi, çünki düşünürəm ki, onun da özünün şərtləri var idi. Bəlkə də qayıtmaq istəyir Rusiya, bəlkə də öz şirkətini qorumaq istəyir. Deməli, anlaşma olmayıb. O da qayıdıb Fransaya və belə bir tora düşdü. Tora düşdü. Tor demişkən, sosial şəbəkələri həm də hörümçək toruna bənzətmək Bəli. Olar. Bu irəli sürülən ittihamlar sizcə əsaslıdır, yoxsa... Mən belə deyərdim ki, məhz terrorizmə görə, məsələn, terror təşkilatlarını nəzarətdə saxlamaqdan ötürü dövlətin bir qədər müdaxiləsi olmalıdır. Amma Fransaya nə düşüb ki, o özü ilə terrorçu qruplaşmaları maliyyələşdirən bir qüvvədir. Deməli, burada başqa maraqlar var. Deməli, sən başqa bir dövlətin informasiyasını istəyirsən. Çünki terror qruplaşmaları böyük dövlətlər tərəfindən də maliyyə dəstəyi görür. Və bu baxımdan da Durovu həbs etməkdə məqsəd sırf həmin o rəhbər şəxslərin, vəzifəli şəxslərin və yaxud da ki, həmin ölkədə olan güclü adamların yazışmalarını əldə eləmək. Razılaşa biliblər sizcə? Onun orasını demək çətindir, ancaq məncə hələ danışıqlar gedəcəkdir. Oktay müəllim, 17 milyard zərər Fransa aldı bu söhbətlərin və bu proseslərin gedişatı fonunda çox qısa bir zamanda. Sizcə bunun Fransa iqtisadi zərəri çoxdur, yoxsa siyasi zərərdir? Təbii ki, siyasi zərəri hesab edirəm daha çox olacaq. İqtisadi zərər bunun ardınca gələn məsələdir. Təbii ki, iqtisadiyyatla siyasiyyat bir-birinə ciddi şəkildə bağlıdırlar. Amma Məsturov məsələsi ortaya çıxandan sonra mənim qarşıma maraqlı bir video çıxdı. Yəqin sizlər də izləmişsiniz. Vladimir Jirinovski, Rusiyanın o məşhur populist siyasətçisi, onun Durovun ad günü ilə bağlı bir müraciəti vardı və ona müraciət edib nə bildirirdi ki, sən geri qayıt, vətəninə gəl, öz sahillərində, öz limanına gəl. Çünki sən qərbdə çox yaşayamazsan, orada səni məhv eləyəcəklər. Çox maraqlı idi. Yəni demək ki, proses o zamandan da əslində bu informasiya savaşları, sosial platformaları üzərindən Jirinovski haqlı idi. Jirinovski görür haqlı idi. Yəni o proseslərin içində daha çox məlumatlı olduğu üçün əslində elə o bəyanatı da səsləndirib onu geri qayıtmağa dəvət eləmişdir. Ancaq bizim müşahidə elədikdə gördük ki, Fransanın daxilində də, elə qərbdə də adını çəkdiyimiz Birləşmiş Ştatlarda da məsələ ilə bağlı kifayət qədər insan etirazlara qoşuldu. Hətta Durovun azadlığa çıxması üçün sosial şəbəkələrdə bir kampaniya da başlamışdı. Təbii ki, məşhur Karlson, bilirsiniz ki, Vladimir Putinlə müsahibə götürən jurnalistin bununla bağlı ciddi aktivliyini görüb. Mən Fransa mətbuatının özündə və xüsusilə də mən Le Figaro qəzetinin adını təsadüfən çəkmədim. Çünki orada yerdən yazıb, bəlkə də bu məsələyə obyektiv yanaşan yazılardan biri idi və orada məhz Amerikanın roluna xüsusi diqqət yetirilirdi və Fransanın və xüsusilə də Macronun bu məsələdə Biden administrasiyasının əlaltısı kimi fəaliyyəti xüsusi qeyd olub, necə deyirlər, altından xətt çəkilirdi. Bu baxımdan götürdükdə təbii ki, Fransanın bu məsələdən qazancı çox da olmayacaq, çox olmayacaq. Ən az o baxımdan ki, siz qeyd elədiniz, artıq bu rəqəmlərlə ölçəcək maliyyə zərərləri var.
Eyni zamanda Fransa'ya münasibet ciddi şekilde dünyada bir tepki doğurdu. Ve Qərb dünyasında o cümleden Fransa'nın özünün içerisinden buna ciddi itirazlar oldu. Qeyd etdiyimiz müəyyən mətbuat organları, artık vəkillerin çıxışı kifayet kadar bu məsələdə tutarlı çıxışlardı ve əsaslandırılmış çıxışlardı. Bu baskının proseslərə təsiri var, yoxsa elə Fransa öz bildiyini edəcək? Yox, məncə bütün hallarda Qərb cəmiyyətlərində kimin olmasından asılı olmayaraq hakimiyyətdə onlar ictimai rəylə də hesablaşmaq məcburiyyətindədirlər. Xüsusilə də nəzərə alsaq ki, Macron bu il keçirilən iki seçkidə ağır məğlubiyyətə uğrayıb və bunun da əsas səbəblərindən biri məhz İctimai rəyə çox diqqət etməməsi idi. Bildiyiniz kimi o sarı jiletlilərin etirazlarından sonra uzun müddət davam elədi. Ondan sonraki etiraz aksiyalarına da Macron inatkarcasına qulaq tıxadı və öz bildiyini eləməyə çalışdı. Nəticələri seçkidə ortaya çıxdı və Macron da təbii ki, bu baskılarla və ictimai rəylə hesablaşmaq zorunda. Çünki qarşıda hələ yenə də seçkilər dönəmi var və hakimiyyətin legitimliyi məsələsi var və bir də Fransada hələ 2 aydan bəri keçirilən seçkilərin nəticələri ortada olsa da yeni hökumət də qurulmuyub. Bunlar hamısı təbii ki, prosesə təsir edən amillərdir. Rüstəm bəy, az əvvəl qeyd elədiniz ki, danışıqlar məncə hələ gedir. Danışıqların nəticəsini necə görürsünüz? Aydındır, bəli. Ümumiyyətlə, proseslər necə davam edəcək? Hansı məcrada? Sonda Durov həbs olunacaq, yoxsa bütün bu ittihamlar onun üzərindən götürüləcək? Əgər Fransa məhz azad demokratiya, hüquq, insan hüquqlarının qorunması mövqeyindən çıxış edərsə, əslində onu buraxmalıdır azadlığa. Çünki belə baxanda hələ ki ortada bir faktların olmaması və Durovun özünü təmiz sayması, bundan başqa Durovun rahat hərəkət etməsi onu göstərir ki, onun hər hansı bir cinayətdə əli yoxdur. Ancaq görünən odur ki, bu işin arxasında böyük qüvvələr durur, dövlətin özüdür, Fransadır və Fransanın ədliyyə sistemi çalışır ki, onun haqqında bir ittiham səsləndirsin. Bundan başqa fikir verirsiniz, ABŞ da qarışıb işə, deməli bu ciddi bir şeydir və ABŞ-ın işə qarışması onu göstərir ki, haradasa Fransanın əl birdir, nəyəsə bir informasiya umur, nəyəsə bir gözləntisi var və bu baxımdan. Ancaq düşünürəm ki, İndiki bir anda müzakirələr bir qədər gedəcəkdir. Yəni, iki seçim olacaqdır. Ya bunu azad etməlidirlər, ya da ki, bu həbsdə qalmalıdır. Ancaq məsələyə başqa dövlətlər də qoşula bilər, məsələn, Rusiya da qoşula bilər və bu halda Durovun azadlığı haqqında danışmaq olar və yaxud da ki, ekstradisiyası haqqında. Sizin fikriniz, Assange'ın taleyi gözləyir Durovu, yoxsa yox? Bəli, gözləyə bilər. Əgər hər hansı bir tutarlı faktlar Fransa irəli sürərsə gözləyə bilər. Və hətta ki, tutarlı fakt olmasa da nəsə onun üzərinə də qoya bilərlər belə deyə. Çünki düzdür, Wikileaks'in bir qədər səbəbləri başqa cür idi. Orada dövlət adamları haqqında çox güclü informasiyalar var idi, seçkilər haqqında. Və Assange'ın, məsələn, Durovdan da belə deyə, sosial status da çox güclü idi. Ancaq buna baxmayaraq, görünən odur ki, indiki bir dövrdə də Telegram proseslərə təsir etdiyinə görə məhz onlar bu addım atıblar. Mən belə düşünürəm. Oxuda mənim istəyirəm, sosial şəbəkələrdən ümumi danışaq. Bütün bu proseslər, çünki sosial şəbəkələrin bir segmentində baş versə də, digər segmentlərində də öz təsirini göstərir. Həqiqətən də sosial şəbəkələrə nəzarət mexanizmi dedikdə nə təsəvvür edirsiniz? Onu təsəvvür eləmək kifayət qədər çətin məsələdir, çünki biz artıq... Mümkündür mü sosial şəbəkələrə nəzarət verməyə? Məyyən qədər ona... Nəzarət dediyi də ümumiyyətlə, nəyi nəzərdə tuturlar? Hər halda dövlətlərin məsələyə baxışı bundan ibarət ki, həmən sosial şəbəkələrdə olan bütün proseslərə və məlumatlara özləri nəzarət eləyə bilsin və xüsusilə də olan təhlükəsizlik və gizli servisləri bu işlə məşğul ola bilsinlər və bu məlumatlardan da dövlətlər siyasətlərində istifadə etsinlər və məncə elə sosial şəbəkələrinə bağlı, bax, bu hələ də qeyri-müəyyənlik desək daha doğru olar. Çünki tam şəkildə onlar nəzarət altında deyirlər və onlara nəzarət bundan sonra davam eləyəcək, ona çalışacaqlar, bu mübarizə aparılacaq. Təbii ki, Durovu Assange'ın taleyi gözləyə bilərmi? Mən də razıyam ki, gözləyə bilər. Assange'ın özünə də irəli sürən ittihamlar, bilirsiniz ki, qondarma ittihamlardır. Ona xüsusi bir o məlumatları yaymaqla bağlı ittiham irəli sürə bilmədilər. Tamamən belə uydurma və o qədər də inandırıcı gəlmir. Bəs yaxşı, söz azadlığı başa düşdük ki, orada yoxdur, yalnız sözdə var. Bəs beynəlxalq hüquq? Bilirsiniz, beynəlxalq hüquq, insan haqları, söz azadlığı kimi terminlər
bir çox dövlətlərin sadəcə siyasətdə istifadə etdiyi təzyiq alətləri. Xüsusilə də qərb dövlətləri. Təbii, yəni bundan elə qərb dövlətləri, Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və digərləri bundan istifadə edirlər. Və çox maraqlıdır ki, biz Avropa İttifaqının hələ də bu məsələyə hansısa bir rəsmi mövqeyini görmədik. Bütün məsələlərə Qarabağda 72 nəfərin haqqında bütün qurumlarında münasibət bildirən biz qurumlar bu boyda hadisənin demək hadisə ilə bağlı hansısa bir deyək ki, mövqe görmədik. Yaxud digər məsələlər olsun. Belə deyək, Kataloniyada müstəqillik haqqında referendum keçirilir. Özdə hər şey qanuni qaydalarla gedir. Oradakı referendum qeyri-qanuni hesab olunur və bu Avropa Birliyi tərəfindən çox rahat qəbul olunur. Kataloniya rəhbərliyi eləmiş 9 nəfər müxtəlif dövrlər üçün həbsə alınır. Bu saatda onlar həbsdə yatırlar. Bu da çox normal, hüquqa uyğun bir qərar olaraq sayılır. Amma Azərbaycanın tərkibində Qarabağda baş verən cinayətlərə, hərbi cinayətlərə və dövlətə qarşı qiyama tamamən başqa bir don qeydirilir. O baxımdan, bilirsiniz, dünyada bu məsələlərə ikili yanaşma var. Bir mənalı beynəlxalq hüquq hər yerdə eyni dərəcədə tətbiq olunur deyə bir şey yoxdur. Biz onu yaşamış bir xalqıq, bir cəmiyyəti 35 ildə yaşadıqlarımız bizə göstərir. Ona görə də təəccüblənmirik artıq. Biz təəccüblənmirik artıq bu davranışlardan. Ona görə də bu bizim üçün biraz daha artıq adi görünməyə başlayıb. Rüstəm bəy, sonda bu qədər asandır kimisə ittiham edib bir ölkədə həbs etmək. Və siz hər birimiz sosial şəbəkə istifadəçisi, siz də onlardan birisiniz. Sosial şəbəkədən istifadə edərək həmin o tor dediyimiz şəbəkənin tərkib hissəsi olaraq az əvvəl soruşduğum suala sizin də fikirlərinizi öyrənim ki, hansı nəzarətdən söhbət gedir? Aydındır, ümumiyyətlə sosial şəbəkələr çıxarılarkən birinci növbədə məhz insan davranışları, behaviorizm deyilər, buna politologiyada müəyyən qədər analiz etmək nəzərdə tutulurdu və hər hansı bir ideya, düşüncə ortalığa atılırdı və onun üzərindən hərəkət edilirdi. Düşünürəm ki, indiki məqamda da, məsələn, sosial şəbəkələr üzərində də nəzarət olmalıdır. Bu necə baş verir? Hər hansı bir tanınmış adam və ya da ki, sosial aktiv olan adamın hesabına baxırlar və orada müəyyən qədər bunu elə bir ki, mənə item təxəssisi deyib, açar sözləri var. Həmin açar sözlərdən onlar istifadə edirlər. Məsələn, tutaq ki, mən qıfıl adlı açar sözü çox istifadə edərəmsə, bu onların artıq balansına düşür və o dəqiqə başlanır. Signal gəlir. Bəli, signal gəlir və başlanır izlənilməyə. Yəni, burada hamı izlənilmir. Sadəcə olaraq orada açar sözlərdən istifadə edərkən çox artıq izlənilməyə başlayır. Və şifrəli danışıq olduğu təqdirdə bəs? Şifrəli olduğu danışıq təqdirdə isə bunu artıq daha var, o dərin qatlarda izləyirlər. Amma bir şey də var, sosial şəbəkələrdə Deep Web adlı bir platforma da vardır ki, ondan çox adam istifadə edilmir, ancaq ən qaranlıq işlərdə orada görülür. Və yalandan da deyirlər ki, mətbuatda ona heç bir dövlət nəzarət etmir. Ancaq bu absurd bir fikirdir. Heç vaxt ola bilməz ki, dövlətin nəzarətindən ayrı bir şey olsun, kənarda bir şey olsun. Və bu böyük dövlətlərdə təbii ki, Amerika Birləşmiş Ştatlarda, Çindir, Rusiyada bu platformanın arxasında duran qüvvələr vardır. Və bu baxımdan da Durov məhz azad hərəkət etmək istədiyinə görə alınmadı. Sonda hər birinizdən bir cümlə olaraq fikir almaq istəyirəm. Xəmin, sizcə sosial şəbəkələrdə senzura olmalıdırmı? Çünki digərlərinə müqayisədə Telegramda belə bir senzura yox idi. Bilirsiniz, dünyada artıq yeni dünya düzəninə biz doğru gedirik və qlobal bir rəqabət var. Bu rəqabət çox müxtəlif sahələrə əhatə edilir. O cümlədən sosial şəbəkələr və bu o platformaların üzərindən də bu savaş getməkdədir. Və dövlətlər təbii ki, xüsusilə də böyük üzrədə, mən Rüstəm bəylə razıyam ki, onlar buna nəzarət etməyə çalışırlar və bundan nəzarətdən kənarda da bir şeyin olduğunu düşünmürəm. Sadəcə olaraq orada müəyyən qədər müstəqillik görüntüsü verilsə də, ki, amma müəyyən bir məqamda dövlətlərdə müəyyən ilişkilər var və müəyyən nəzarətlər də var, yoxsa onu öz başına buraxa bilməzlər. Təbii ki, sosial şəbəkələr bundan sonra da
fəaliyyət göstərəcək, amma dövlətlərin nəzarətindən kənar olacağını düşünmürəm. Senzura dediyiniz şey, tutaq ki, Facebookda bəzi məhdudiyyətlər var. Tutaq ki, siz hansısa tutaq ki, etnik, milli kimliklə bağlı hansısa bir terrorizmə çağırırız, narkotiklərin təbliği və s. sanksiyalar tətbiq edilir, bir aylıq, iki aylıq o bloklar qoyur. Təbii ki, bu məncə lazımdır, bu olmalıdır. Çünki yoxsa sosial şəbəkələr tamamən başqa bir şeyə keçə bilər. Bu həm terrorizmə çağırış olsun, etnik deyək ki, məsələlərlə bağlı o qəbul edilməmizlik kimi məsələlərə etnik, milli, düşmənçilik. Yəni, çərçivə olmalıdır. Müəyyən çərçivələr məncə olmalıdır. Çünki onsuz yoxsa xaos yaşaya bilərik. Üstəmə, çox qısa sizin də fikriniz. Aydın da süni intellektin inkişaf etdiyi bir dövrdə məhz düşünürəm ki, insanların sağlam düşüncəsinə ehtiyacı vardır. Yoxsa süni intellekt bizim o negativ düşüncələrimizi hesablayıb qarşımıza da pis bir ssenarilər çıxaracaqdır, mən belə düşünürəm. Yəni, düşünürəm ki, insanlar toplu şəkildə sağlam düşüncəyə malik olsalar, bu həmin nəzarət də ortadan qalxar, ciddi nəzarət olmaz və hər şey də öz qaydasında olar. Mən düşünürəm ki, bu çox olmayacaq, çünki insan övladı nəzarətsiz yaşaya bilmir. Təşəkkür edirəm müsahibəyə vaxt ayırdığınız üçün və studiyamıza gəldiyiniz üçün. Qeyd eləyək ki, qonaqlarımız siyasi şərhçi Oqtay Qasımov və politoloq Rüstəm Tağzadə idi. Bəli, Pavel Durov'un Fransada həbs olunması bir müddətdən sonra hansı şərtlər və danışıqlar əsasında azadlığa buraxılması ki, onu da tam azadlıq hesab etmək olar, yoxsa yox, bunu zaman göstərəcək. Sözünüzü və özünüzü qoruyun. Salamat qalın.